Eldar İsmail Böyüktürk Ocağının değerlileri, sizi Oyan Millet şiirimle salamlayıram. Vətən deyir Oyan Millet, çekmek olmaz belə zillet, qoy yox olsun kin küduret, Oyan Millet, Oyan Millet, her vaxt ayıq dayan millet. Qalx oyan sən bircə kərə, dönsün hər igid bir nərə, mübariz tək olaq hərə, oyan millet, oyan millet, hər vaxt ayıq dayan millet. Son qoyulsun yalan şərə, bayraq asaq hər bir yerə, ışıqlansın hər bənd bərə, oyan millet, oyan millet, her vaxt ayıq dayan millet. Oyan deyir bir de ana, oyan deyir yana yana, susmuş vicdan tez oyana, oyan millet, oyan millet, her vaxt ayıq dayan millet. Zöhrə ister oyanasan, al şəfəqə boyanasan, kişi kimi dayanasan, oyan millet, oyan millet, her vaxt ayıq dayan millet.